Çınar xanımı qalsam əgər, onu məcbur olub uzaqlaşdıracam. Nəyə görə? Çünki çox rica edirəm, heç kim məndən küsməsin. Amma ilk gündən mən söyləmişdim ki, belə bir böyük yarışma qardaş Türkiyə ölkədə olsaydı, yəqin ki, 11 gün ərzində azərbaycanlı qalmazdı orada. Biz böyük hörmət, böyük diqqət göstərmişik. Çox, bu ümumiyyətlə... Mən çox həyəcanlıyam. Həqiqətən mən bunu gözləmirdim. Biraz öncə dediyim ifadələrə görə bütün tamaşaçılardan üzr istəyirəm. Məni üzrlü sayın. Hər birinizdən üzr istəyirəm. Nəyinə bağlı olan üzr istədiyiniz? Söylədiyim Sunayla bağlı sözlərimə görə. Mən çox həyəcanlıyam, nə olar? Aydındır, aydındır. Lalə, Lalə.